Mahnılarını özü yazıb oxuyan, duetləri ilə hər yana səs salan Vasif Əzimov daha bir istedadını kəşf edərək aktyorluq edib. Hələ bu harasıdır deyən ifaçı gizli qalan bütün bacarıqlarını nümayiş etdirməyə hazırdır. Hə, bir də Vasif heç yerdə demədiyi, açıb bükmədiyi söhbətləri də danışdı. İzləyin, siz də eşidin. Müsahibimizə salam verib söhbətə başlamaq istəyirdik ki, Vasifin yuxulu olduğunu görüb səbəbini soruşduq. Bizim rejimimiz da gec yatırıq, işimizlə əlaqəli olaraq məclisdən gec gəlirik. Nə oldu ay Vasif, nə tez yoruldun? Olmaya elədiyin istirahət sənə kifayət eləmir. Bizim o qədər canımızda yorğunçuluq var ki, yəni bu bir həftə ilə 10 gündən düzələn məsələ deyil, gələ və bir il istirahət eləyək ki, bu yorğunluq çıxsın. Bəziləri də fikirləşir ki, müğənnilər qaz vurub qazan doldururlar. Bütün gün keyfdə damaqdadılar. Sən ki, bütün gün əziyyət çəkməkdən şikayət edirsən. Yəqin gördüyün işlərin də sayı hesabı yoxdur. Danış görək, haralardaydın? Nə işlər görürdün? Yeni bizdə film çəkilişi oldu. Mart ayından kino teatrlarda olacaq inşallah. Orada da mən də baş rollardan birini ifa eləmişəm. Hər zaman ciddi görünüşlə tamaşaçı qarşısına çıxan müğənnini niyəsə bir komediya filmində təsəvvür eləmək olmur. Amma deyilənə görə yaxşıdır. Yəni, öz aramızda hələ ki, filmə hələ ki baxmamışıq, çünki biz filmə qalı günü baxacaq. Maraqlısı odur ki, müğənni aktyor kimi çəkildiyi filmlərdən heç bir qonorar almır. Səbəbi isə çox sadədir. Reklama qətiyyən ehtiyac yox idi orada, amma özümü istədim sınırdı. Sadəcə olaraq öz maraqım idi, öz istəyim idi. Həvəsim çox qaldı bu sahə. Vasif Əzimov şöhrətdən başı gicəllənən, bəzi həmkarlarına da ismarıc göndərməyi unutmadı. Bəzən şöhrət bəzilərinin, yaxşılarından ilə başlarını gicəlləndirir olmaz. Çünki bu şöhrət bugün var, sabahı yoxdur. Kimlər var idi, indi amma yoxdur. Vasif Əzimovun aktyorluğa başı qarışdığından, musiqili yaradıcılığından uzaq düşüb. Bir neçə duetlər var, aranjman da olub qutarıb, sözünü yazmağa bir az vaxtım yox. Sözlərini yazmağa olmam çox yox. Yox, getmə, getsən ölərəm bu gecə. Qal nə olar, sənsiz yaşaram denəcə. Ürək açıq ifaçı onun mahnılarına müraciət etmək istəyənlərə heç bir qadağa qoymur. Amma bir şərti var. Mahnından asılı olmayaraq, mənim səhv götürək. Sadəcə olaraq icazə alsın, əssalam. Hətta icazəsiz də oxuyanlar olub, heç nə istəməmişəm heç nə. Amma bir az adama pis gəlir. Çünki yəni, mən hələ adam da öyləm ki, icazə verməyim icazə. Görürsən, icazəsi oxumusan, heç də demirəm. Bir icazə ilə oxusaydım, deyiləyərdim. O sevənləri üçün yeni layihələr təqdim edəcəyinə söz verdi. Yenə konsertlərimiz var, ancaq burada yox. Moskvada olacaq. Bir mart ayında iki konsertimiz baş tutmalıdır. Birində Şəbnəm xanımlardır. Birində bir nəfər var, amma bilmirəm kimdir, hələ dəqiq. Bir nəfər olmalıdır məndən başqa, Novruz çəkilişi, Novruz bayramı nəvalidər olaraq. Yaya da görə qismət olsa konsert. Çünki mən hesabat konserti verəcəm. İnsan sevdiğini yitiren zaman canı yanar, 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 yanar. Sonuncu menzile ötüren zaman canı yanar, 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 yanar. Sonda özü danışmaq istəməsə də, ilk dəfə şov məkan mikrofonuna açıqlama verən Vasifi ata adı qazanması münasibəti ilə təbrik edib hisslərini öyrəndik. Bütün balaları saxlasın, cəmi balaları, olmayanlara qismət eləsin inşallah. Mən saat neçə olur olsun, gecə gəldim, onunla qoxulamasam yatmadım. Müzik